Əziz Orucovun həbsi məndə çox pis əhval doğurdu. Bu sözləri Kanal 13-ün rəhbəri Əziz Orucovun həbsinə münasibət bildirən təhlükəsizlik məsələləri üzrə ekspert Ərəstun Orucunu söyləyib. Kanal 13-ün Azərbaycan məkanında özəl yeri olub. Azad sözə, azad fikirə yer verib. Orucovun belə əsassız, gülünc ittihamla həbs edilməsi yalnız onun media fəaliyyəti ilə bağlıdır deyə o əlavə edib. Əziz bəyin həbsi məndə açığını deyim ki, çox pis bir əhval doğurdu. Tək ona görə yox ki, Əziz bəy Azərbaycanın ilk internet televiziyası kanalının rəhbəridir və həm də ona görə ki, mən onu uzun illərdir tanıyıram, uzun müddət bu kanalla əməkdaşlıq etmişəm. Bizim əməkdaşlığımızın tarixi mənim yadımda qalan 2009-cu ilə gedir. 2010-cu ilə, üzr istəyirəm. Həmin vaxt mən ilk dəfə Kanal 13-ün efirində Adna terrorunun bir illiyi ilə əlaqədar böyük müsahibədə olmuşam və o müsahibə bəlkə də yarım milyondan çox baxış qazanıb bu müddətdə. Bundan sonra o zaman rəhbəri kanalın Anar bəy idi, ondan sonra Anar bəy mühacirət elədi, Əziz bəy, sonra da əməkdaşlığımız davam eləyibdi və kanalın Azərbaycanın media məkanında hər zaman özəl yer olubdu. Təkcə onunla bağlı yox ki, kanal media standartlarına, media etikasına, media texnologiyalarına daim riayət eləyib, həm də ona görə ki, kanal bir çox YouTube kanallardan fərqli olaraq, YouTube televiziya kanallarının strategiyasından fərqli olaraq özəl bir strategiya malik olubdur. Müxtəlif platformalara təqdim eləyib efirini, müxtəlif aparıcılar dəvət eləyib, kanalla işləmək istəyən insanlara yaşıl ışıq yandırıb və görünür elə bu səbəbdən də Kanal 13 ətrafında bax, bütün bu proseslər artıq illərdir davam eləyir. Əziz bəyin birinci həbsi deyil bu, bir həbsi də olubdur. Anar bəyin ünvanına çox əsassız ittihamlar səsləndirilibdir. Mən düşünürəm ki, bax, bugün Əziz bəyin belə bir sərsəm ittihamla həbs olunması əsla o məsələ ilə əlaqədar deyil. Mən ümumiyyətlə təsəvvür eləmirəm ki, onu necə sübut eləyəcəklər, hansı faktlar var ortada və ümumiyyətlə buna görə insan həbs olunur. Azərbaycanda soruşsaz ki, neçə nəfəri qanunsuz tikintiyə və yaxud hansısa zəbt etməyə görə həbs ediblər, onda tikinti şirkətlərinin hamısı tam heyətdə onun rəhbərliyi bugün həbsxanalarda olmalıydılar. Onlar insanların evlərini dağıdırlar, insanların yurdunu dağıdırlar, insanların əmlakını əlindən alırlar, hər cür cinayətlər törədirlər. Amma biz illərdir belə cinayət törədənlərin, yəni insanların əmlakına, torpağına sahib çıxan, onların evini uçuran, onlar evində yaşayan, onları həyatını təhlük altına atan cinayətkarların tutulmadığı bir ölkədə televiziya kanalı rəhbərinin belə bir ittihamla həbs olunması əlbəttə ki, onun media fəaliyyəti ilə bağlıdır. Biz bugün cəmiyyət olaraq, bax, Əziz bəyin həbsi ətrafında və digər həbslər ətrafında çox ciddi şəkildə səfərbər olunaraq təpki göstərməliyik. Əks təqdirdə, dediyim kimi, biz Rusiyaya oxşayacaq, sonda da Şimali Koreya. Və Əziz bəyin ünvanına verilmiş bu sərsəm ittihamı qətiyyətlə pisləyirəm. Mən hesab edirəm ki, bu Azərbaycanda ifadə azadlığına, söz azadlığına, media azadlığına olan hücumların tərkib hissəsidir. Və Azərbaycan ictimaiyyətini bu tendensiyayla mübarizəyə çağırıram. Biz mübarizə aparmalıyıq. Biz dünyanı, beynəlxalq aləmi, biz sivil dünyanı bu mübarizəmizə cəlb etməliyik ki, bütün bu diktatura tendensiyaları dayandırılsın.